ümumiyyətlə yuxuda görülən taksi adamın işlərini sürətli bir şəkildə qaydasına düşəcəyini göstərir. Elə buna görə də yuxuda taksi görmək xeyirli şəkildə yozulur. Həmçinin yuxusunda taksi görən bir insanın ətrafında olduqca məntiqli və yaxşı işlər görərək bütün işlərini qaydasına saldığı və bu halda uğurlu nəticələr əldə edildiyini də əlamət edir. Yuxuda taksi sürücüsü görmək. Yuxuda görülən taksi şoförü insanları arzularına və məqsədlərinə çatmasına kömək edən və iş həyatında insanlara yol göstərən əhəmiyyət bir adamdır. Taksi sürücüsünə pul verən adam belə bir adamdan pul alar və ya onun hesabına var dövlət sahibi ola bilər. Yuxuda taksi sürücüsü ilə söhbət edən adam bir kömək sevən şəxs ilə tanış olur və onun hesabına özünü rahata qovuşduracaq bir qazanca yiyələnir. Yuxuda taksi almaq. Yuxuda özünə aldığını görmək bu vəziyyətdə insanın yaxın dostundan böyük bir sir alacağına işarə edir. Bu vəziyyətdə insanın bu sirri ömürlük saxlaması gözlənilir. Ancaq insanın bu sirri uzun müddət saxlamadığı və müxtəlif şəxslər ilə bölüşərək yoldaşı ilə arasının dəyəcəyini əlamət edir. Yuxuda taksiyə minmək. Yuxusunda taksiyə minən bir adamın tələskən bir adam olduğunu göstərir. Həmçinin bu insanın daxil olduğu işlərdə olduqca tələsik qərar verdiyini, hərəkət etdiyini və bu vəziyyətdə bütün işlərini sürətli bir şəkildə bitirəcəyini deyə bilərik. Bundan başqa taksiyə mindiyini görən bir insanın bütün işlərini sürətli bir şəkildə bitirərək artıq vaxt qazandığını kimi şərh edilir. Yuxuda taksi sürücüsü olmaq. Əgər kimsə yuxusunda taksi sürücüsü işlədiyini görürsə, o adamın yaxın müddət ərzində girdiyi yaxud girəcəyi bir işdən zərər çəkəcəyi mənasına gəlir. Zərər çəkməsə belə, ümumi olaraq çox böyük qazanclar əldə edə bilməyəcəyi və işlərinin planlaşdırdığı kimi davam etdirilə bilməyəcəyi kimi şərh olunur. Bu halda diqqətli olmaqda və biznes məsələsində lazımi tədbirlər görməkdə faydalı olar. Yuxuda taksidən düşmək. Yuxusunda taksidən düşdüyünü görmək bir şəkildə şərh olunmaz. Yuxusunda taksidən düşən bir adamın işlərini uğurla başa çatdıra bilməyəcəyinə işarətdir. Ya da bu adamın ümumiyyətlə qəbul etdiyi yaxud daxil olduğu bir işdən bezərək tamamlamadan yarımçıq bir şəkildə buraxacağına yozulur.